Mən Azərbaycan Respublikasının Əməkdar Artisti, Gəncə Dövlət Filarmoniyasının solisti, Gəncə Dövlət Musiqi Kollecinin vokal müəllimi Tural Abdullayev, Evdə Qal kampaniyasına qoşuluram və sizlər üçün böyük bəstəkarımız Rauf Hacıyevin Azərbaycan mahnısını ifa etmək istəyirəm. Özün kimi bu qarlıdır uca dağların, üstünə bir yaraşıdır yaşıl bağların, bizimle bir başlamıştır güzel çağların. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım.